Hoş gördük, hoş gördük Erbeniz örmətli tamaşaçılar, bu milyonların şovsudur. Karşılayın, Zakatala'dan Simuzer Qasım Əliyeva. Hoş geldin Simuzer. Hoş gördük. Sual. Bakının qədim yaşayış məskənlərindən olan Əmircanın köhnə adı nə olub? A. Xilə B. Abazallı C. Daşbulaq D. Fərcan Nə vaxtsa Əmircanda olmuşsunuz? Xeyr, olmamışam. Bu, Azərbaycanın ən gözəl xalçalarının toxunduğu Bakı kəndidir. Bu, həm də insanları çox gözəl olan Afşeron kəndlərindəndir. Mən Qalır özüm bircə, də... Onun köhnə adını tapmaq düzdür. Bu köhnə adından danışırıq, amma sizcə Əmircanın köhnə adı nə ola bilər? Düzü, heç bir məlumatım yoxdur. Məlumatı olan dostunuz varmı zəng edək? Düzü, bilmirəm, amma köməyimdən istifadə eləmək istəyirəm. Hansından? Telefonla zəng eləmək istəyirəm. Kimə? Bu sualda. Məhbarə Qasməliyeva zəng eləmək istəyirəm. Nəyinizdir? Bacımdır, digər bacım. Aa, əla. Ananız da yanındadır. Bəli. Görək. Görək onlarda alınacaqmı? Gəlin, Mehbariyə zəng vuraq. Alo. Salam, axşamınız xeyir olsun Mehbariyə. Salam. Sizi narahat edən milyonların şovsundan Fatihdir. Aa, buyurun Fatih, bəy, işitirəm. Mənimlə üz-üzə Simuzer əyləşib. Bilmirəm, xəbəriniz var idi ya yox. O bugün bizimlə oynayır. Aha, bəli. Və növbəti sualda, növbəti sual 8-cidir. 750 manatı Aha. qazanmaq üçün köməyinizə ehtiyac duyur. Kömək etmək üçün müsaitsiz? Bəli. Simuzer, 30 saniyə vaxtınız var. Mehbarə, Bakının qədim yaşayış məskənlərindən olan Əmircanın köhnə adı nə olub? Xilə, B. Abbazalı, C. Daşbulaq, D. Fərcan. Əmircanın köhnə adı soruşulur sualda. Xilə, Abbazalı, Daşbulaq, yoxsa Fərcan? 12 saniyə vaxtım var. Xilə, Daşbulaq, Abbazalı, yoxsa Fərcan? Suraxanı. Au, nə Suraxanı? A. 30 saniyə əfsuslar olsun ki, sizin xeyrinizə işləmədim. Mən digər köməyimlə də istifadə eləmək istəyirəm. 50-50-yə. Bəli. Kompüterdən iki səhv variantı yığışdırmağa xahiş edirəm. Fikir verin. Xilə və Fərcan qaldı. Mən tərs məntiq istifadə eləyəcəm bu dəfə. İçimdən keçən variantı deməyəcəm Fərcanı. Mən Xiləni seçmək istəyirəm. Ah, Xilə deyirsiniz. Bəli. Niyə? Düzə əmin deyiləm, çünki Fərcan və Əmircan çox oxşardı. Bilmirəm. Qərarınız? Səhv cavab 200 manat itirirsiniz, doğru cavab 350 manat qazanırsınız və 750 manat itirilməyən məbləğə çevrilir. Cavabınız? Mən xiləni seçmək istəyirəm. Axilə? Bəli. Bu son qərardır? Son qərarımdır. Axilə deyirsiniz. Əmircan Bakının şərqində, Şor gölünün sahilində yerləşir. Bakının... Bayaq adı çəkilən Suraxanı rayonunun mərkəzi sayılır. Qədim adı? Qədim adı? Qədim adı? Fərcan deyil. Xilədir!